Ermənistanın təxribatı nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin daha 21 hərbçisi şəhid olub. Müdafiə Nazirliyi həmin hərbçilərin siyasını yayıb. Xatırladaq ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Hazırda şəhidlərimizin siyahısını ekranda görürsüz. Şəhid olan hərbi qulluqçularımızın ailələrinə və yaxınlarına dərin hüzündən başsağlığı verir, yaralarımıza Allahdan şəfa diləyirik. Şəhidlərimizin qanı yerdə qalmadı.